Birinci sual, kırmızı renkli gözlüğü olan yosun. Burada cevabımız olacaq Xlamida manada. İkide buğdanın gövdəsi necə adlanır? Əksər taxıllarda küləş gövdədi, qarğı dalı, şəkər qamışı istisnadı. Digərlərində isə gövdənin içərisi boş olur və küləş adlanır. 3. Bitkilərin təsnifatı ilə məşğul olan elm. Bu sistematika elmidir. Onlar arasında qohumluq əlaqələrini müəyyənləşdirir. Təsnif edir, müxtəlif kateqoriyalarda yerləşdirir. 4. Sual işarəsinin yerinə nə yazılmalıdır? Botanika, zoologiya, fiziologiya, biokimya müxtəlif elm sahələri verilib və bunların hər biri biologiyanın müəyyən qollarıdır. Bunları birləşdirən anlayış olacaq biologiya. 5. Konyugasiya prosesi müşahidə edilir. Konyugasiya çoxalma prosesidir və bu yosunlardan spirogirada mövcuddur. Başqa canlılarda da var. Məsəl üçün, infizor tərlikdə də konyugasiya üsulu ilə çoxalmanı görürdük. Əslində, orada çoxalma deyildi. Güclənməkdir bir növ. Gəldik 6-cı sualı. 6-da deyir ki, ox işarəsi ilə göstərilən hissə necə adlanır? O, deməli, şəkildə bizə qıcının nəsil növbələşməsi verilib. Ox da onun deməli, ilk cücərtisi olacaq və protal adlanacaq qıcı kimilərdə. 7. Hansı fəsillər üçün dən meyvə xarakterikdir? Taxıllar fəsiləsində sadəcə bir meyvə tipi müşahidə edilir. Bu da dən meyvədir. Bir toxumlu qurum meyvədir, dən meyvədə. 8. Mürəkkəb çiçəklər və badam çiçəklərinin çiçək düsturunda fərq nədən ibarətdir? Mürəkkəb çiçəklərdə K0-dır, yəni kasa yarpağı yoxdur. Buna görə də kasa yarpağının sayına görə fərqlənirlər. 9. Şam ağacında dişi qozaların rəngiyə görə növü erkək qozalardan neçə vahid çoxdur? 3 növ dişi qoza var. Qırmızı, yaşıl və qonur rəngli. Bir növ də, deməli, erkək qoza var. Sarımtıl, yaşıl rəngli. 3, çıx 1, elədi 2. Davamız A variantı. Davam edirik 10-cu sualdan. 10-cu sualda bizə deyib ki, əgər sifarlı qumamırı hər il çürünməsə idi, 5 ildən sonra maksimum neçə santimetr boy atmış olardı? 2-3 santimetr boy atır. Maksimum dedinə görə hesablamanı 3-lə aparırıq. 3 santimetr vururuq nə qədər müddət? 5 il eləyir 15 santimetr. Cavabımız C variantı. 11. Böyrək xəstəliyinin müalicəsində istifadə olunan ali sporlu bitki qatır quyruğu bitkisidir. Eyni zamanda qan kəsici kimi də istifadə edilir qatır quyruğudan. 12-ci sual. 4 ədəd noxud çiçəyində neçə yelkən var? Yelkən tək sərbəst olan iri ləçəkdir. Hər çiçəkdə bir dənə yelkən olur. 4 çiçəkdə də 4 dənə yelkən olacaq. A variantı. 13. Sporangisi başlıq şəkilli olan bir hüceyrəli göbələk hansıdır? Bir hüceyrəli göbələk, mukor göbələyi başlıqlar əmələ gətirirdi ki, burada da deməli, sporangisi yerləşirdi. Sporlar burada inkişaf edirdi. Cavabımız oldu. B variantı. Gəldik 14-də. 14-də ağacların gövdəsində parazit yerləyən göbələk şəkildə göstərilir. Bu qov göbələyidir. Həm parazitdir, əgər bitki ölərsə, bundan sonra da saprofit olaraq qidalanmasını davam elətdirir. 15. Şibyələrin əmələ gəlməsində iştirak edən orqanizmlər neçə aləmə aiddir? Şibyələrin, yəni bütün şibyələrin, burada 3 aləm iştirak edir. Bakteriyalar, burada sianobakteriyalar iştirak edir, göbələklər və bitkilərdən də yosunlar iştirak edə bilir müxtəlif şibyələrin tərkibində. 16. Bir hüceyrələrdə qıcıqlanma, çox hüceyrələrdə isə refleks adlanır. Xarici təsirlərə qarşı cavab reaksiyası. 17. İnsanın yoğun bağırsağında parazitik edərək yaralar əmələ gətirən bir hüceyrəli heyvan hansı tipin nümayəndəsidir? Bu dizenteriya amöbi olacaq yoğun bağırsağda yaşayan və sarkomastigaforlar tipinin nümayəndəsidir. 18-ci sualda. Şəkildə iki canlının sürfələri necə adlanır? Deməli, meduzalarda iki növ sürfə olur. Planula və polip adlanır onlarda. C variantı. 19. Hər sapında 16 hüceyrəsi olan iki ulucuq yosununun cinsi çoxalmada neçə hüceyrəsi iştirak edər? Deməli, 16-16 hərəsi 2-dən olduğu üçün 2-yə vururuq. Eləyir 32. Amma hər birinin substrata birləşən ölü hüceyrəsi çoxalmada iştirak eləmir, fotosintezdə iştirak eləmir. Ona görə də hər hüceyrədən birin çıxmalıyıq, hər yosundan daha doğrusu bir hüceyrə çıxmalıyıq. 2 dənə yosumuz olduğu üçün 32-dən çıxırıq 2-ni,
Olur 30. B variantı. 20 utku suyla birlikte çekçisi 70 gram olan quş mamırının öz çekçisi nə qədər ola bilər? Deməli, quş mamırı 4 dəfə sudur. Özü x-dir, bilmirik. Üstə gəlirik 4x-də utduğu su bərabər edirik 70-ə. 5x bərabərdir 70. Buradan da x-i çıxardırıq. 70-i 5-ə böləndə neçə eləyir? 14. Özü 14. X tapdığımız özüdür. 14 qramdır. Bizdən də öz çəkisini soruşurdu. Suyu soruşsa isə 14-ü 4-ə vurmaqla utduğu suyun miqdarını tapardıq. 21. Sosial amillərə aid olmayanı müəyyən edin. Sosial amillər insanların digər insanların